Salamünaleyküm, hər vaxtınız xeyir. Bax, bu ailə 3 dənə saldat böyüyür bu evdə. Bizim cəmiyyətimiz, bizim elimiz, bizim obamız, indiyətən bizim bu kəndin aktivləri bunu görmüyor. Yəqin ki, bizim kimi onlar da bilməyiblər. Belə bir evdə yaşayırlar, belə bir evdə girirlər. Evə girin, hamınız girin evə. Bax, bunların girək evdən, içərdən də şəklini çəkirəm ki, bu aydın olsun ki, bunlar nə vəziyyətdə yaşayıb, nə təri yatıb, nə təri durub. Bax, bu evin, burada 5 adam yaşayıb. Bu evin heç bir şəraiti, heç bir nə kuxnası var, nə yemək pişirməyə, nə hamam, nə heç bir şey deyək də bu evdə. Bax, görənlər baxsın ki, burada belə bir şəraitdə 3 dənə bizim saldatımız böyüyür. Allahın köməkliyi ilə də biz onların evlərini tikib verəcəyik.